Görürəm. Daha sonra sportiv dəstlər, evdə də geyinmək olar, idmana da geyinmək olar. Hamam xalatları, rəngbərəng, göy, açıq mavi, çəhrayı. Yəni nə axtarsaz içəridə tapa bilərsiniz də, yəni. Elə bir şey yoxdur ki, mən axtarım tapmayım. Ayaqqabıdan tutmuş, coraba kimi hər şey var idi. Biz də dedik hazır qiymətlər münasibkən alaq. İndi kassaya keçid eləyəcəyik. Gəlin aldıqlarımızın qiymətinə özümüz bir-bir baxaq. Bu arada Şəhriyarın corablarını yuyanda itirdiyim üçün evdə bir corab itkisi yaşanır. Bilmirəm ancaq bizdə belədir, yoxsa evində belə hadisə yaşayanlar varmı? Corab aldım çoxlu. Baxın, yeni il köynəyi evdə geyinmək üçün 3 manat 50 qəpik. Şalvarı da 3 manat. Bir dənə yeni il ev pijaması 6-7 manata gəldi çıxdı. Təsəvvür eləyin, orada 3 dənə yeni il dəsti var idi, 23 manat elədi. Üçü birlikdə baxın, kassanın üstündədirlər. Məryəminki, mənimki və Rabiənin.